Sabah Şuşa'da Qoşulmama Hərəkatının Gənclər Sammitinin yekun toplantısı olacaq. Bugün isə sammitin Bakıda keçirilən müzakirələri başa çatır. Bu barədə ətraflı məlumatı hazırda bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Səkinə Hacıyeva çatdıracaq. Hər vaxtın xeyir Səkinə, buyur, söz səndədir. Sabahınız xeyir olsun, tamaşaçıları da salamlayırıq. Bəli, artıq 4-cü gündür ki, paytaxtımızda Qoşulmama Hərəkatına üz dövlətlərin gənclərinin sammiti keçirilir və sammitdə 60-dan çox üz dövlətin gənc nümayəndəsi iştirak edir. 4 gündür ki, burada müxtəlif məsələlər müzakirə olunur, simulyasiya təlimləri keçirilir və s. Bugün isə artıq bağlanış mərasiminin keçirilməsi nəzərdə tutulur. Sammitin keçirilməsinin əsas əhəmiyyəti, biz artıq bir neçə gündür ki, bunu vurğulayırıq, əsas əhəmiyyəti ondan ibarət idi ki, keçən ilin noyabrında yaradılan Qoşulmama Hərəkatı Gənclər Şəbəkəsinin artıq beynəlxalq bir təşkilata çevrilməsi məsələsi burada müzakirə olunurdu. Bu müzakirələr hansı nəticələri verdi? Ümumiyyətlə, 4 gündür ki, keçirilən sammitin yekun nəticələri nədən ibarət olacaq və ya təəssüratlar necədir? Bununla bağlı bizə daha ətraflı məlumatı Gənclər Şəbəkəsinin hazır ki, sədri Orduxan Qəhrəmanzadə verəcək. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Bir daha xoş gördük sizi. Bildiyiniz kimi, bugün Qoşulmama Hərəkatının Gənclər Sammitinin, Bakı Sammitinin 4-cü günüdür. Bundan əvvəl 3 gün boyunca sammit çərçivəsində geniş müzakirələr aparıldı və bildiyiniz kimi biz sədrlik olaraq artıq gənclərə şəbəkənin təşkilə çevrilməsi üçün müəyyən qərarların qəbulu və nizamnamə ilə bağlı təkliflər irəli sürmüşük. Təkliflər barədə geniş müzakirələr baş tutdu və bugün artıq həmin təkliflərin 3-cü sənədinin artıq bu sənəd 3-cü dəfə dəyişdirilir. Təkliflər nəzərə alınaraq 3-cü sənədinin artıq dəstəklənməsi prosesi baş tutacaqdır və dəstəklənmədən sonra bugünün agendasında biz deyə bilərik, həm panel müzakirəsi var, Azərbaycan Respublikasının Gənclər Fondu İcraçı direktoru Fərid Cəfərov, Adım Sistemin prorektoru Faiz İsmailzadə və Xarici İşlər Nazirinin nümayəndəsi Yalçın Rəfiyev iştirakı ilə panel müzakirəsi baş tutacaqdır və ondan sonra Cənab Xarici İşlər Naziri Ceyhun Bayramovun iştirakı ilə bugün rəsmi olaraq artıq sammitin bu hissəsi, müzakirə hissəsi bağlanacaqdır və sammitin əsas bağlanışı isə sabah Şuşa şəhərində, mədəniyyət beşiğimiz olan Şuşada baş tutacaqdır və Şuşada həmin bu sənədin artıq müzakirəyə qoyularaq qəbul olunması nəzərdə tutulmuşdur. Gəlin tamaşaçılara bildirək ki, bax, yekun sənədlərin müzakirəsi ilə bağlı gözləntilər nədən ibarətdir? Yəni, təşkilata çevrilməsi, bu şəbəkənin təşkilata çevrilməsi ilə bağlı gözləntilərimiz nədən ibarətdir? Bizim əlbəttə gözləntilərimiz müsbətdir, çünki 3 gün boyunca biz Qoşulmama Hərəkatına üzv olan dövlətlərin gənclərinin təşkilata çevrilmə ilə bağlı fikirlərini almışıq və ilkin sənədin artıq biz 3-cü versiyasını yayımlamışıq dünən gecə və bugün artıq 3-cü versiya ilə bağlı son müzakirəyə baş tutacaqdır. 3-cü versiyaya, hər yeni versiyada artıq təkliflər azalır və ümumi artıq mən deyə bilərəm ki, bu hava dəstəklənmə istiqamətindədir. Təşəkkür edirik, təbrik edirik. Qeyd edim ki, təbii ki, artıq şəbəkənin təşkilata çevrilməsi ilə bağlı məsələlərin yekun qərarı sabah Şuşa şəhərində veriləcək və sabah Şuşa şəhərində artıq sammitin tam bağlanışı, qapanış tədbiri keçiriləcək. İndi isə çatdıracaqlarımız bunlardan ibarət idi. Buyurun, söz yenidən sizdə. Çox sağ olun Səkinə, müsahibimizə də təşəkkürlər.